Başlayalım dersimize. Birinci olarak Windows emeliyat sistemi dediğimiz zaman Windows 7'den farklarını biz diğer videomuzda açıklamıştık aslında. Diğer dersimizde açıklamıştık. Burada sıfırdan Windows'dan bağlı bildiğiniz bilmediğiniz her şeyi yeniden göreceği dersi bugün kursa gelen yoldaşlara da demiştim aslında. Bugün bu dersi dinlemeniz kifayetti ki herhangi bir materyal okumamanız için bəs eləyir aslında. Dikkatle dinleyen olsanız, qeydlerinizi düzgün şekilde aparası olsanız, Toğrul oradan bərək sistemini götür, bir tane de kalem götür, elə buradan da oturabilirsin. Dikkatle kulağı asıp qeydlerinizi aparası olsanız, herhangi bir əlavə materyal okumanıza ihtiyaç kalmayacak diye düşünürüm. Başlayalım dersimize. Demek ilkin olarak biz Windows 10 əməliyyat sisteminin Windows 7'den farklılıklarından biraz bahsedeyim. Aslında masa üstünde belə baktığımız zaman elə böyük bir farklılık görsənmir, ama grafiki dəyişikliklər də daxil olmaqla Windows 10 əməliyyat sisteminde əməlli dəyişiklikləri görməyimiz mümkündür. Bir bura rahatdır, buradan eləşir. Orada qeyd aparabilirsiniz. Əməlli dəyişiklikləri görməyimiz mümkündür. Grafik olarak start menüsünün farklı şekilde kuruluşu, ayrı funksiyalarda indi birazdan bahsedeceğimiz değişiklikler falan her birini ayrı ayrılıkta görməyimiz mümkün. Birazdan her birinin o ayrı funksiyalar veya da Cortana değişiklikleri falan onları birazdan hamısını etraflı olarak görəcəyik. İlk olarak Windows 10 əməliyyat sisteminde Windows 8'e nispeten yani bundan evvelki versiyasına nispeten olan değişikliklerden biraz bahsetmek istedim size. Windows 10 əməliyyat sisteminde 8'e nispeten grafiki değişiklikler olsun veya da browserlerde olan değişiklikler olsun artık Metro sistem diye bir sistem getirdiler. Ben bir tane buradan Notepad'da açayım size. Arada kayıtlarım olan da onların üzerine yazım. Yazılış formasında nece yazıldığını da görmüş olarak aslında. Notepad neymiş? Windows 10 əməliyyat sisteminde artık Metro interface dediğimiz bir interface gelip aslında yazılış olarak UI diye yazılır. Metro UI sistemi diye bir sistem yazılır. Burada artık Metro UI dediğimiz interface'den istifade olunur Windows 10 ameliyat sisteminde. 8'de de vardı aslında. Onun bir girişi olmuştu 8'de. Windows 10 ameliyat sisteminde de bunun devamı gelir aslında. Yani Metro UI sisteminden istifade edilmeye başlayırız artık. 2015. ilde istehsala verilib şeyler. Yani ile təqdimatı da 2015. ilde oldu aslında Windows 10 əməliyyat sisteminin. Bəzən adı Windows 10'du diyen yoldaşlar sanırlar 2010. ilde istehsal olunan bir şeydi. Hayır. 2015. ilde istehsala verilib ve Windows 8'den sonra 8'de ile bir efekt alabilmediler. 8.1 əməliyyat sistemini çıxartdılar ve artık Windows 9 yerine birbaşa olarak Windows 10 əməliyyat sistemini çıxartdılar. İstehsal edildiler 2015. ilde. Artık burada Windows 7 ameliyat sisteminde biz yoldaşlara izah ederken orada bahsedilmiştik size Internet Explorer dediğimiz bir browser vardı, web browser vardı. Onu burada əvəzləyici browser olarak Microsoft Edge browser dediğimiz bir browser əvəzləyir. Edge dediğimiz Microsoft Edge dediğimiz browserin kuruluşu budur. Yani ikonu budur. Microsoft Edge Windows Explorer'a nispeten yok əməli başlı fark var arasında sürət olarak əməli başlı farklar var arasında Microsoft Edge browseri hatta bazen müqayisə olunur Google Chrome'un sürətinə. Google Chrome'un bir dənə mənfi cəhəti oldu da, çox sürətli bir browserdir aslında aşağıda gördüğünüz bu işarədir Google Chrome'un işarəsi. Sürətli bir browserdir. Bir dənə fərq olur ki, RAM bölünür burada. Kompüterin sürətini biraz aşağı salmış olur. Yarıya aşağı salmış olur Google Chrome proqramı. Ona görə daha çox son zamanlar bu Windows 10'a keçdikdən sonra Microsoft Edge'i daha çox tercih edirlər istifadə etmək baxımından. Windows 10 əməliyyat sistemində Xbox dediyimiz sistemlər gəlib. Oyun sistemləri və virtual sistemlər gəlib. Artıq Windows 10 əməliyyat sistemində touchscreen monitorlarda istifadə olunabilecek sistemler de bunun içerisinde gelmişti aslında. Yani Windows 10 ameliyat sisteminin içerisinde gelip. Touchscreen monitorlarda istifadə eləmək için burada aslında Notification Pane dediğimiz hissede tablet modu diye bir modumuz var. Həmin modda tablet formasında orada ekran.
Və menyu falan hər bir şey, start menyusu falan hamısı ləğv olunur və ekran tablet moduna keçirdi. Bunların hamısını birazdan interfeysini incələdiyimiz zaman hamısını ətraflı olaraq qeyd eləyəcək sizə. Windows 10 əməliyyat sistemində masa üstündə olunan hər hansı bir yenilik görmürük. Sadəcə start menyusunda və digər qrafik interfeys dəyişiklikləri mövcuddur burada. Ondan biraz bəhs edəcəyik birazdan. Windows 10 əməliyyat sisteminin 8.1-dən, yəni Windows 8.1-dən fərqliliklərinə sadalayacağım sizin üçün. Birincisi start menyusunda gördüyünüz fərqliliklərdir. Bu bir, birinci fərqliliklərdir. Burada nədir fərqliliklər əslində? Start menyusunda sleep-dir, restart-dır, shutdown-dır. Bunlar, yəni bu rejimlər menyunun sol kənarında bu hissədə yer alır əslində. Power düyməsində isə ayrı-ayrılıqda, məsəl üçün power düyməsinə kliklədiyim zaman sleep, shutdown, restart bölməsi gəlib çıxırdı. Amma digərində Windows 7 əməliyyat sistemində bunların içərisində Acer-a necə kliklədiyimiz zaman burada gəlirdi sign out-dur, lock-dur, change account settings-dir. Bunların hər biri ayrı-ayrılıqda qeyd olunmuş, power şeyinin düyməsinin içərisində qeyd olunmuşdu, ayrı-ayrılıqda deyildi. Windows 10 əməliyyat sistemində gətirdilər, bunların hər birini ayırdılar, o formada verdilər. Qısacası, Windows 10 əməliyyat sisteminin ilk Windows 8.1-dən ilk fərqi start menyusunda oldu. İkinci fərqliliyi, masa üstündə olan Cortana dediyimiz bir proqram var. Cortana proqramının işarəsi burada gördüyünüz bu yumru işarədir əslində. Cortana səsli bələdçidir, birazdan ondan ətraflı olaraq bəhs edəcəyik. Klik dediyimiz zaman bizdən danışmamızı tələb edir və mikrofon aktiv olduğu müddətcə bizim danışdığımız hər şeyi qeydə alır əslində və anlamadığı zaman ekranda yazır I can't connect at the moment deyir. Hal-hazırda qoşula bilmirəm anlamına gəlir. İngilis diliniz, müəlliminiz güclü olduğu üçün hamısını başa düşmüş olarsınız deyə ümid edirəm. İngilis müəllimim mən olduğum. Biz Aytəkinlə razıyıq müəllim. Sən hələ buradasan? Bəli. Mən elə yaşayıram. Siz Aytəkin müəllimədən razı ola bilərsiniz. Digərləri məndən narazı ola bilərəm. Onu gördürəm. Davam eləyək dərsimizə. Deməli, Cortana menyusunda, daha doğrusu Cortana proqramında bir dəyişiklik var masa üstündə. Xbox tətbiqlər dediyimiz, hal-hazırda mən kompüterimi yükləməmişəm, amma ekranda qeyd edəcəm onları sizə. Fərqliliklərdən biri də Xbox dediyimiz sistemdir əslində. Bu sistemdir və Xbox sisteminin içərisində DirectX 12 gəlir. DirectX 12 dediyimiz bir sistem var. Yəni DirectX 12-nin sayəsində təkmilləşdirilmiş sürət və qrafik performansı gəlir şeylən Xbox-un içərisində. Bu ikisi, yəni bu iki sistemin içərisində əməliyyat sistemi Windows 10 əməliyyat sisteminin içərisində bu iki dəyişiklikdə ayrı-ayrılıqda qeyd eləməyimiz mümkündür. Windows 8.1 əməliyyat sisteminin fərqli olaraq. Spartan layihəsi deyə bir layihə var idi. Hal-hazırda gəlməyib, amma bəzi kompüterlərin içərisində verir. Görürüm, Spartan veribsə, gəl, bizdə verməyib. Spartan layihəsi var, onun üzərində işləyirlər hal-hazırda. Web browserdə o da əslində. Spartan browser layihəsidir. Onun da adını qeyd eləmiş olaq bura. Spartan də yoxdur. Spartan browser layihəsi var. Onun üzərində işlənir əslində. Klasik Windows sistemlərinin daxilində olan Internet Explorer-i Project Spartan dediyimiz Spartan-dan əvəzləyəcəkdilər. Amma hal-hazırda hələ ki Microsoft Edge-dən istifadə olunur. Ondan sonra yəni növbəti fərqlilik təkmilləşdirilmiş çox tapşırıqlar bölümü dediyimiz Task View-dan istifadə edəcək. Onu birazdan göstərəcəm mən sizə. Bundan əlavə yəni növbəti fərqlilik dediyimiz universal tətbiqlər dediyimiz tətbiqlərdə əslində bunlar nələrdir? Outlook proqramının içərisində olan dəyişikliklərdir və Word proqramı ilə Microsoft Word proqramı ilə Outlook-un inteqrasiyasından bəhs edir əslində burada. Microsoft Outlook. Outlook-la Eudora demişdik sizə nə proqramı idi? Elektron poçt proqramlarının içərisində. Elektron poçt proqramlarının içərisində, mail proqramlarının içərisində daxil idi. Növbəti dəyişiklik ofis proqramlarında touch özəlliyi gəlmişdi əslində. Yəni toxunma özəlliyi gəlmişdi. Microsoft ofis proqramlarının içərisində toxunma özəlliyi gəlmişdi. Bu da növbəti fərqlilikdir Windows 10 əməliyyat sistemi, Windows 8 əməliyyat sistemindən. Bir də fəaliyyət mərkəzi dediyimiz bir mərkəz açılıb. Fəaliyyət mərkəzi dediyimiz bax bu hissədə əslində buna notification bar da deyilir əslində. Notification bar bunun içərisindədir.
Fəaliyyət mərkəzi dediyimiz mərkəzdə biz kompüterimizi tablet rejiminə keçirə bilərik. Burada VPN-dən istifadə eləmə rejimi var. Proyektorda olan görünüş dəyişikliklər var. Və bir çox Bluetooth dəyişikliklər var, bir çox dəyişikliklər var. Bunlara birazdan qayıdacaq sizlə. Və üstdə də bizə bəzi kompüterimizdə etdiyimiz dəyişikliklər və bildirişlər qarşımıza çıxmış olur burada. Buna da deyirik fəaliyyət mərkəzi. Bu hissə ümumiyyətcə fəaliyyət mərkəzidir. Bildirişlərdə daxil olmaqla. Wide parametrlər dediyimiz parametrlər gəlib burada Windows 10 əməliyyat sistemində. Wide parametrlər dediyimiz şey nədir? Burada All Settings düyməsinə klikləyəndə zaman ekrana gələn bir parametr bölməsi var və bu parametrlər biraz Windows 7-də olan şeyə bənzir əslində, kontrol panelə bənzir. Bunun kontrol paneli də var ayrı-ayrılıqda. Windows 7-də gördüyümüz kontrol panel burada da var. Və ondan əlavə də bir də belə bir bölmə dediyimiz bölmə açılıb. Bu bölmənin də adı vahid parametrlər və yaxud da idarə etmə paneli dediyimiz kontrol panel də adlandırmağımız mümkündür bunu. Bunu hələ ki bağlayıb qoyuruq bir kənara, birazdan qayıdacaq bu hissəyə. Windows 10-un versiyalarına bəhs edəcəm mən sizə. Windows 10-un versiyaları deyərkən nələri nəzərimizə saxlayırıq, onları qeyd edəcəm. Siz də mənlə birlikdə onları qeyd edin. Birinci olaraq Windows 10 Home deyə bir versiya var, versiyamız var. Bu birinci versiyamızdır. Windows əməliyyat sisteminin birinci versiyası. Windows Home. Mən adlarını sadəcə Windows-dan sonrakı hissələrini yazacağım. Siz tam olaraq qeyd edərsiniz bunu. Windows 10 Home versiyası dediyimiz versiyada diğerinden farklı olarak aslında en esas variantıdır diğerlerinden farklı olarak. Home dediğimiz, bəli, Windows 10 əməliyyat sisteminin en esas variantıdır, yani versiyasıdır. İkinci olarak, yani Windows 10'un ikinci versiyası olarak Pro versiya dediğimiz versiyası çıkıp karşımıza. Windows 10 Pro versiyası. Pro versiyasının içerisinde de Home versiyasının bütün xüsusiyyətlərinə əlavə olaraq Domain Join dediyimiz sistemdir. Bunlar yoxdur proqramımızda, ehtiyac yoxdur əslində əzbərəməyizə. Domain Join dediyimiz sistemdir. Group Policy dediyimiz sistemdir. BitLocker dediyimiz sistemdir. Bir de Enterprise Mode, Internet Explorer dediyimiz bir sistemdir. Onu əlavə edirlər bunların üzərinə. Amma əzbərəməyizə ehtiyac yoxdur əslində. Burada iş mağazası dediyimiz Business Store əlavə olunub bunların içərisində əslində. Onu qeyd eləməyiniz sizin üçün bir plus olar. Yoxdur proqramımızda, amma sizin üçün bir plus olar. Üçüncü yəni versiyamız Windows 10 Pro for Workstation dediğimiz sistemdir. Pro for Workstation. Workstation dediğimiz bir sistemdir. Windows 10 Pro'nun bənzəri də əslində burada da hər hansı sadəcə şeylər CAD mütəxəssislər tərəfindən bəzi dəyişikliklər olunub. AutoCAD yaradan mütəxəssislər tərəfindən bir dəyişikliklər olunub bəzi dəyişikliklər. Sadəcə onu əlavə elədikdən sonra adını Windows 10 Pro for Workstation verir və yaxud da Windows 10 Pro for Education verir. Bu da Windows 10'un şeylərindən biri. Amma Windows 10 Pro'suz da Education diye de bir şey var. Versiyası var. Bu da ayrılıqda bir versiya olarak götürməmiz mümkündür. Enterprise dediğimiz bir versiyası var. Windows 10 Enterprise. Dediğimiz bir versiyası var. Bu versiyalarını yadımıza saxlasaq əslində mən elə gəlir ki, başqa bundan sonra bir versiya... Xeyr, ən sonuncu Enterprise və Enterprise-dən sonra təkmilləşdirmə gedir hal-hazırda və hər hansı sizin proqramınızda olan Enterprise-ə qədər Home-dur, Pro-dur, Pro-nun versiyalardır, Education-dir, Enterprise-dir. Bunları yadınıza saxlasaz, onu bəhs edirəz. Keçək indi masa üstünün əsas komponentlərini. Masa üstünün əsas komponentləri deyərkən, birinci olaraq desktop dediyimiz hissədir və aşağısında taskbar bölməsidir. Taskbar dediyimiz tapşırıqlar panelidir bu hissə, ən aşağıdakı hissə. Tapşırıqlar paneli. Tapşırıqlar panelində nələr yerləşir? Birinci olaraq start düyməsi,
İkinci olarak aktiv və pin olunmuş, yəni bərkidilmiş və əlavə edilmiş düymələr oblası dediyimiz oblası yerləşir. Hansı ki, bu proqramların olduğu bölmədir. Aktiv və bərkidilmiş dediyimiz pin olunmuş proqramlar. Üçüncü hissəmiz notification bölməsidir. Notification bölməsi bax bu hissədən, bax bu açıb bağladığım hissədən düz sona qədər hamısı notification hissəsidir. Təbii ki, bunlar hamısı ayrı-ayrılıqda bölünəcək içərisində, birazdan onlardan bəhs edəcəyik. Bir də action center dediyimiz burada action center dediyimiz bir bölmə yerləşir. Hərəkət paneli dediyimiz paneldə bir bölmə yerləşir. Birazdan onları tək-tək hamısını incələyəcəyik. Bir də action centerin yanında bir düymə yerləşir ki, hansı ki həmin düymə show desktop dediyimiz düymədir. Bir xətt dəstində onun üzərinə kliklədiyimiz zaman masa üstünü görmə funksiyasıdır. Bu da pick funksiyalarıdır. Ayrı funksiyaları daha doğrusu. Onları birazdan görmüş olacaq sizlə. Taskbar'da neler yerləşir? Taskbar'da birinci ortana düymə. Search düyməsi vasitəsilə, mən birazdan bunun menüsündən bəhs edəcəm, deyəcəm Search-ün bir neçə formalarını görməyimiz mümkündür əslində sizlə. Birazdan dəyişərkən görəcəyik onları. Search düyməsi yerləşir ilkin olaraq. Axtarış sistemidir. Kompüterimizin yaddaşında olan sənədimizi və yaxud da proqramlarımızı, fayllarımızı axtararkən istifadə etdiyimiz bir düymədir. İkinci düyməmiz, bax, yumru olan düymə Cortana düyməsidir. Demişdim sizə, səsli bələdçi düyməsidir. Necə ki, iPhone-larda və yaxud da Apple-ın digər ürünlərində istifadə etdiyimiz Siri uygulaması var. Bax, onun eynisi də aslında burada Windows versiyasına deyirik Cortana. Qısacası, Cortana kompüterimizə səsli bələdçidir. Üçüncü düyməmiz Task View düyməsidir. Task View düyməsi əslində telefonlarınızda da var. Arxada açıq olan proqramları göstərən bir düymə var. Bax, həmin düymədə əslində bu düymə Task View düyməsi arxada aktiv olan proqramları göstərir bizə və yaxud da faylları göstərir bizə. Bu düymənin də adı Task View düyməsi. Bağladıq bunu, keçdik sağ hissəyə. Sağ hissədə əslində bir neçə aktivləşdirə biləcəyimiz bölmələr yerləşir. Burada nələr əlavə edə bilərik bunun içərisinə? Show desktop dediyimiz toolbar'da adres bölməsi də ola bilər, desktop bölməsi də ola bilər. Əslində bunların tək-tək hansılar varsa proqramınızda. Bu ola bilər proqramınızda. İki dənə insan başlığı yan-yana görsənir. People bölməsi əslində bu. People bölməsi nə işə yarayır? Kompüterimizin yaddaşında olan, qeyd elədiyimiz hər hansı kartlar varsa, insanların adlarını, ünvanlarını falan qeyd elədiyimiz, necə ki telefonda qeyd edirsiniz insanların nömrələrini. Ona bənzər, daha doğrusu ona bənzər yox, demək olar ki, onun eynisi olan bir düymədir. Kompüterimizin yaddaşında olan bir düymədir. İki dənə insan şəklidir yan-yana durub burada. Onun yanında İstifadə edəcəyimiz Windows Link Workspace düyməsi var əslində. Onu da aktivləşdirmiş olaq. Bu düymədir. Qələmdir sanki dediyimiz qələmdir. Yanında cızmaqar elədiyimiz bir bölmədir əslində. Bu düymə vasitəsilə də Windows əlaqəsi dediyimiz iş sahəsi düyməsidir. Birazdan bundan bağlı qaydacaq sizlə bir yerdə. Bir də klaviaturanı aça bilərik əslində sizlə burada. Ekran klaviaturasını açmamız mümkündür. Bu da touchscreen monitorlar üçün də əslində ekran klaviaturasını açmamız üçün olan bir şeydir. Klik dediyim zaman üzərinə ekran klaviaturasını açırıq və dokumatik ekran dediyimiz, yəni touchscreen monitorlar üçün keçərlidir. Kompüterimizdə, yəni ekrana toxunmaqla yazılar yaza biləcəyimiz bölmə üçün açılan, əlavə olunan bir özəllikdir bu düymə. Keyboard özəllikdir əslində. Bir də ən sonda dediyimiz Action Center bölməsidir. Buna da birazdan ətraflı olaraq qayıdacaq sizlə. Başlayaq birinci olaraq sizlə Taskbar bölməsinin özəlliklərinə. Bayaqlarım dedi ki, Search düyməsi vasitəsilə mən sənədlərimin və yaxud da kompüterimin içərisində sənədlərimi və yaxud da proqramlarımı axtarışa verməkdən ötəri istifadə elədiyimiz bölmədir. Gəlin baxaq görək, bu search düyməsini necə aktivləşdirik, necə pasivləşdirik, ona baxaq. Taskbarın üzərində, ən aşağıdakı tapşırıqlar panelinin üzərində sağ düyməni kliklədiyimiz zaman ekranda açılan belə bir menyu var.
Ve bu menü vasıtasıyla ben search düğmesini görürüm burada. Search'ün de karşısında açılan bir ikinci alt menü dediğimiz. Buna bəzən jump list deyirik. Karşısında açılan menülara jump list deyirik. Bu özellikleri görmüş olurum. Birinci hidden düğmesi. Gizli anlamına gelir. Ve karşısında işareni bərpa etdiyimiz zaman biz burada search düğmesini görmüyoruz. Baxıram ki, ləğv olundu search düğmesi, axtarış düğmesi. Yeniden taskbarın üzerinde sağ düğmeni klikleyerek search düğmesinin karşısına gelip jump liste daxil olarak show search icon dediğimiz ikonunu sadece göster dediğimiz bir ikonunu gösterir burada kliklediğimiz zaman karşısında işareni bərpa elədiyimiz zaman sadece ikonunu göstermiş olur. Show search box dediğimiz bölmeye daxil olduğumuz zaman da axtarış qutucuğu əlavə eləmiş olur aslında. Belə düğme ikon olarak göstermir. Bir qutucuğu əlavə eləmiş olur ora və bu formada birbaşa olarak onun üzerinde yani qutucuğu əlavə eləmiş olur və bu qutucuğa yazsaq istədiyimiz axtarışı həyata keçirməyimiz mümkündür. Yenidən show search icon'a daxil olarak sənədimizə daha doğrusu pəncərə görünüşünü əvvəlki versiyasına qaytarmamız mümkündür. Sadəcə düymə formasında aktivləşmiş olur qarşımızda. Bundan əlavə ikinci düyməmiz Cortana button dediyimiz bax bu düymədir. Yanındakı Cortana düyməsidir. Bayağıların dediğimiz kimi sesli bələdçidir Cortana ve sesli şekilde dediğimiz şeyleri yerine getirmiş olur. Dediğimiz ameliyatları yerine getirmiş olur. Üçüncü düğmemiz Task View düğmesidir. Bayağıların dediğim kimi arkada aktif olan programları göstermek için istifadə etdiyimiz bir düğmədir. Bunun kısa yollarından da birazdan bahsedeceğim aslında. Task View dediğimiz düğme ne diyebiliriz bundan əlavə olarak Windows 10 əməliyyat sistemi için yani ilk xüsusiyyət olarak verilir. Bu bize yani Windows 10 əməliyyat sistemində əlavə olunan bir xüsusiyyətdir. Yani tapşırıq dəyişdiricisi dediğimiz bir düymədir aslında burada. Virtual masaüstü sistemi de deyirik aslında buna. Virtual masaüstü sistemi veya da tapşırıq dəyişdiricisi deyirik buna. Bu sistem istifadəçi açıq pəncərəni tez tapmağa imkan veren bir sistemdir aslında. Karşımıza çıkan en önemli özelliklerden biri de aslında bu. Burada yeni masaüstü əlavə edib, masaüstünü silməyimiz mümkündür. İkinci bir masaüstü əlavə eləməyimiz mümkündür. Həmin masaüstündə də fərqli dəyişiklikləri yerəm. Həmin masaüstünə keçid elədiyim zaman orada fərqli bir masaüstü, burada fərqli bir masaüstü olarak yəni görməyimiz mümkündür. Yəni dəyişiklik eləməyimiz mümkündür. Windows 8-də də 7'de de bu mümkün değil. Bunun da task var dediğimiz bölme bu bölmede aslında. People dediğimiz bölmede bu düğmede. Ben hazırda standart olarak göstereyim size. Standart programları göstereyim. Birazdan diğerlerine de kaydacağım. Bu düğmelerde eğer altında herhangi bir xat yoxdursa fikir verirsin şeyde Zoom'da Zoom programı açıq diyeyim. Onun altında böyle sarı bir xat gedir. Ama burada doğru görebilirsin o xatlar. Balaca bir xat nazik. O xətt gedir altında, o proqramın aktiv olduğunu, açıq olduğunu göstərir. Amma bu bir nə fikir verirsiniz, aşağısında hər hansı bir xətt yox. O proqram ora bərkidilmiş anlamına gəlir. Yəni, proqram əslində yoxdur. Daha doğrusu yox dediğim açıq deyil. Pin eləmişik proqramı ora bərkidmişik. Ona görə ekranda göstərmiş olur bizə. Bu belə. Bu arada bir şey nəzərinizə çatdırım. Əgər kəsinti olarsa, yenidən linki göndərəcəm. Həm də bu ara sizə bir istirahat arası olmuş olar. Bir 40 dəqiqədən bir istirahat verəcək. Həm Zoom-un kəsintisindən dolayı məcburi verdiyimiz bir istirahat əslində sizə. Nə deyə sizdən fikrim dağıldı. Hə, kəsinti olarsa qruplarınıza yenidən atacağım. Kukuk eləyə qaldım. Növbəti düyməmiz Windows Link Workspace dediyimiz üzr istəyirəm. Ink Workspace dediğimiz düymə. Üzərinə kliklədiyimiz zaman Whiteboard dediğimiz bir bölmə açılır aslında. Whiteboard da var bunun içərisində. Full Screen Snip bölməsi də var. Ekranı tam olarak screen eləmək bölməsi də var. Whiteboard dediğimiz bunu endirmək lazımdır aslında. Kompüterimde yoxdur bu. Bircə saniyə endirmiş olaq. Həm də yerlərini izah eləyənə ki bunu da endirmiş olaq. Whiteboard dediğimiz ekrana ağ lövhəni çıxartmamızı təmin edən bir özellikdir. Bunları indirdiğimiz zaman hardan indirir diye düşünecek olsak Windows Store diye bir mağaza özelliği gelir Windows 10 əməliyyat sisteminin üzerinde.
və həmin özəllik vasitəsilə bunları endirmiş oluruq. Avtomatik olaraq mənim kompüterim özəlliklər bilir və özəllikləri kompüterimdə yer tutmasın deyə bizim istəyimizə uyğun olaraq endirmə seçeneği verir bizə. Yəni full screen snip dediyimiz düymədə tam ekranı snip eləyir. Yəni kəsməkdən ötrə istifadə etdiyimiz bir düymədir. Bu da belə. Bu bir proqram yüklənənə qədər Adəm buyur eşidirəm. Mənim axşam xeyir. Hər vaxt xeyir olsun. Mənim Elşən də yanında, sadəcə internet zəif olduğuna görə bir dənə mənim telefondan keçirir. Problem yoxdur. Burada da özünüz verə bilərəm bəs eləyir. Hər vaxt xeyir. Tamam eləyəni dərsimizə. Bu özəllik bölmə yüklənənə qədər diğer hissəni izah edeyim sizə. Növbəti bölməmiz, yəni bunun içərisində whiteboard bölməsi var, onu izah eləməliyəm. Ona görə əslində bu bölməni aktivləşdirdim. Görə installasiya bölməsi, prosesi asın bu düymənin. Musiqi işarəsi deyil, bir dənə qələmdir, bir də cızıq çəkilir başlasından. Düymənin adı, yəni iş sahəsindən bağlı ekran bölməsi açılır, yəni workspace dediyimiz çalışma sahəsi açılır, çalışma alanı açılır. Onu göstərir sadəcə. Workspace, iş sahəsi. Windows Link Workspace ya da nə qədər adı belə qəribə bir adı var əslində. Materiallarda vermişdim əslində keçən səfər sizə. Bu belə. Bundan əlavə ekran klaviaturası dediyimiz bayaqların bir klaviaturadan bəhs eləmişdik sizlə. Bu klaviatura vasitəsilə dedik. Burada yəni əngəli olan insanlar üçün mikrofondan da istifadə edə bilərik və yaxud da əlim dolu olar istifadə edə bilmərəm klaviaturadan. Səssiz klaviaturadan istifadə etməyimiz mümkündür. Yanındakı qeyd bölməsi var, stikerlər bölməsi var. Həmin bölmələr vasitəsilə yeni stikerlər əlavə etməyimiz mümkündür. Əslində kompüterimizə buradan smile-lar əlavə etməyimiz mümkündür. Kompüterimizə və yaxud da yazılarımıza əlavə edəcəyimiz smile-lar var. Hansı ki, telefonlarınızda necədirsə özəllik, burada da eyni şəkildə o özəlliklər davam edir. Bunu bağlamış olaq, davam edək növbəti hissəyə. Taskbar dediyimiz hissədə ən sonuncu bölmə olan action bölməsinə daxil olur. Action bölməsində bizim qarşımıza nələr çıxa bilər? İndi onlardan bəhs edəcəyik sizə. Tablet modu çıxmağı mümkündür. Üzərinə kliklədiyimiz zaman ekranımızda start menüsü ləğv olmuş olur. Start menüsü ləğv olmuş olur və kompüterdə qarşımıza proqramı ocaqlanan uşaqların bölmənin adını armutlar proqramı deyə dəyişdirmişdi, yerə də qalıb. Kompüterimizdə start menüsü ləğv olmuş olur əslində ekranı yığdığımız zaman və qarşımızda bütün proqramlar belə siyahı şəklində bu formada çıxmış olur. Tabletlərdə necədir? O şəkildə. Yenidən mən həmin bölməyə daxil olaraq tablet modunu passivləşdirdiyim zaman kompüterimiz normal bildiyimiz kompüter moduna keçmiş olur masaüstümüz. Kompüter moduna keçmiş olur. Növbəti bölməmiz, yəni taskbar bölməsində görəcəyimiz menyular var aşağı hissədə. Və yaxın çünki bunu açdıq, sizinlə sadəcə search bölməsindən bəhs elədiyi əslində. Hər hansı bir proqramı taskbara, bura pin etmək üçün istifadə etdiyimiz özəlliklər. Məsəl üçün, burada Notepad deyə bir proqramımız var, açmışıq və qeydlərimizi aparmışıq. Üzərində sağ düyməni kliklədiyim zaman pin to taskbar deyə bir bölmə gəlir. Pin to taskbar. Bu düyməni kliklədiyim anda həmin proqram taskbara kilitlənmiş olacaq, bərkidilmiş olacaq və taskbarda istifadə edəcəyimiz, yəni tez-tez sıx-sıx istifadə edəcəyimiz proqramları əslində bunu belə edirik ki, məsəl üçün Google Chrome tez-tez istifadə edirəm deyə bura bərkitmişəm. Pin to taskbar düyməsinə klikləyəsə olsam, bu proqram açıq olsa da olmasa da orada işarəsi görsənmiş olacaq hər zaman. Məsəl üçün gəlirəm, bura bərkidilmiş proqramın üzərində sağ düyməni kliklədiyimiz zaman burada unpin deyə bir özəllik gəlir. Unpin özəlliyi gəlir və həmin o düyməni kliklədiyimiz zaman da burada bərkidilmiş proqram ləğv olmuş olur. Üzərinə klikləyirəm
Ampin düyməsinə basıram. Həmin proqram bu siyahıdan çıxarılmış olur. Bura qədər yəqin ki, qaranlıq qalan hər hansı bir şey yoxdur. Son 3 dəqiqə qalıb izahımızın birinci hissəsinin bitməyinə. Dediyim kimi, həmin müddət ərzində də 2 dəqiqəlik bir fasilə verəcəyik. Hər 40 dəqiqədən bir həmin müddət ərzində də siz nə bilim, kağızımı dəyişəcəksiniz və yaxud da nəmin çayınızı götürüb gəlsiniz, onu həll eləmiş olarsınız. Digər biraz uzun mövzudur və bir-birindən qopacaq hissədir. Burada cascade bölmələri falan var. Onları izah eləməliyəm mən sizə. Linki bağlayıram. Yenidən aktivləşdirəcəm birazdan. İndi göndərirəm təzədən həm statusda paylaşacağım, həm də qruplarınıza göndərirəm. 2 dəqiqəlik bir fasilədən sonra yenidən qoşulacaqsınız dərsimizə. Hələlik demək istədiklərim bunlardan ibarətdir. Hansı 2 dəqiqə sonra yenidən qoşulaq dərsimizə. Yaxşı müəllim. Mən bu dərsin video izahı olacaq yoxsa? Dərsin video izahı olacaq, amma dərsdən heç kimin çıxmamağını istəyirəm. Çünki bəzi şeylər var. Çıxmıram. Təkrar təzədən bir də qulaq asmağa görə deyirəm. Aha. Bəzi şeylər var ki, onları qeyd eləməkdən ötürü dərsdə deyirəm, həmin hissədə rekordu saxlayıb onu həmin vaxtda deyirəm. Ona görə deyirəm çıxmamağın sözü olur. Yaxşı müəllim.